Şualar, indi biz müəyyən yer adları ilə bağlı sizin fikirlərinizi dinləmək istərdik. Buyur. Zəlzələ nəticəsində Kəfəz dağı tutur, çayın qarşısını alır, Göygöl yaranır. Göygöl yaranır. Nəyə görə Göygöl adlanır sizcə? Ehtimalınız nədir? Təmiz olur. Təmiz olmağına görə. Aha, göl. Göyün əksi, burada əksi. Səmavi Bəli. Göygöl söz, göy sözü ümumiyyətlə başqa tarixdə rast gəlirmi biz? Göy sözü. Göy türklər. Aha, nəyə görə göy türklər adlanır? Ehtimalınız buyur. Çünki üzərində türklərin göstəricisi olaraq göy rəng olmuşdur. Həm də qurtla əlaqəsi də var. Göy sözünün qurtla əlaqəsi var. Üzü göyə səmaya baxmasın. Yuxarı baxmaq. Çünki yuxarıda da qurt təsvir veriləndə yuxarı baxmaq ilə verilir. Aha. Uşaqlar, bir də biz doğrudur. Dedikləriniz doğrudur. Göy sözü ilə bağlı tarixi məsələ kimi nə fikri var yenə? Var mı? Uşaqlar, göy bax, göy qübbəsi sanki burada başlayır, sağda başlayır, solda da qurtarır. Dairəvidir, elə deyil mi? Cümbəz formasındadır, göyün qübbəsi, səma. Göy, deməli, türklərin dövləti o qədər böyük ərazini əhatə eləyib ki, sanki, məzazi mənada desək, gün çıxanla gün batanı əhatə edirmiş. Gün çıxanla gün batanı. Göy türklər dövləti xəritədə yəqin baxmışsınız. Xəzər dənizinin şərq sahilindən başlayır, düz Yapon dənizinə qədər lent forması deyə də Mərkəzi Asiya filan böyük bir ərazini əhatə edir. Məcazi əlbəttə desək, gün çıxanla gün batanı əhatə edir. Ona görə göy sözü türklərə elə yaraşırdı həqiqətən. Bənzətmə şəklində yaraşırdı.